Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu fevralın 18-i və 19-unda Azərbaycanda olacaq. Türkiyənin baş diplomatı Azərbaycanda Türkiyə, Gürcüstan və Azərbaycan Xarici İşlər Nazirlərinin keçirəcəyi 3 tərəfli görüşə qatılacaq və bu səfər çərçivəsində Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu Azərbaycanlı həmkarı Ceyhun Bayramovla da görüş keçirəcək və bir sıra məsələlərin müzakirə ediləcəyi bildirilir. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi az öncə bir açıqlama yaydı. Açıqlamada həmçinin o da qeyd olunur ki, Mevlud Çavuşoğlu Gürcüstanın baş nazirinin müavini Xarici İşlər Naziri David Zalkalyanın da iştirakı ilə keçiriləcək. Deməli, Türkiyə, Azərbaycan, Gürcüstan Xarici İşlər Nazirlərinin 9-cu üç tərəfli görüşündə bir sıra məsələləri müzakirə eləyəcək. Yəni, təbii ki, Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu əgər Azərbaycanlı həmkarı ilə təkbətək görüşürsə, demək ki, bu görüş eyni ilə Gürcüstanlı həmkarı ilə də arasında keçiriləcək. Bir çox məsələlər yenə də Gürcüstan və Türkiyə arasında, eyni zamanda da üç ölkə arasındakı məsələlərin tək tərəfli görüşlər zamanı da müzakirə ediləcəyi bildirilir və bundan başqa o da qeyd olunur ki, danışıqlarda ölkələr arasında münasibətlər və regional məsələlərlə bağlı proseslər həmçinin strateji tərəfdaşlıq səviyyəsində əməkdaşlığı inkişaf etdirmək üçün atıla biləcək addımlar iki tərəfli və üç tərəfli formatda müzakirə ediləcək. Xarici İşlər Nazirliyindən edilən açıqlamada o da vurğulanır ki, Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlunun Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən də qəbulu planlaşdırılır. Real TV-nin çatdıracağı məlumatlar hələlik bundan ibarət idi.